Madame la Présidente, chers collègues, cette nuit, peu après minuit, l'Azerbaïdjan a lancé une attaque militaire de grande ampleur contre l'Arménie. Azərbaycan-Ermənistan sərhədində ermənilərin törətdiyi təxribatla əlaqədar yaranmış gərginlik Avropa parlamentində də gündəmə gətirilib. Bu dəfə fransalı deputat François Xavier Bellamy ölkəmizə qarşı qərəzli mövqedən çıxış edib. Avropa parlamentin fransalı üzvü Azərbaycandan qaz alışının dayandırılması, eləcə də Bakıya qarşı sanksiyaların təklifi haqqında danışıb. Il y a deux ans, violant toutes les règles du droit international, l'Azerbaïdjan, soutenu par la Turquie, avait attaqué le Haut-Karabakh. Cette fois, il s'en prend au territoire même de la République d'Arménie.